min saadetir racul ala veladus salih. Hadis böyle de buyurur. Bir insanın saadeti salih evladıyla da bağlıdır. Xoşbəxtlik ve saadetin bir sütunu, bir cemiyette bir xoşbəxtliyi nəzərə alın, saadete nəzərə alın. Onun mühüm sütunlarından biridir. Nə də o, doğru dürüst təlim tərbiyə olunmuş övladlar. Bu bir sütundur. Və mən yalnız öz övladlarımızdan söhbət eləmirəm, ama qonşumun övladı, qardaşımın övladı, qohumum, məktəbdə müəllimsən, orada olan uşaqlar, idman müəllimisən, orada olan uşaqlar, ünsiyyət qurduğun uşaqlar, bunlara doğru dürüst tərbiyə aşılanmalıdır. Əgər vaxtında öhdəmizə düşənləri eləməsə, ziyanını özümüz çəkəcəyik. Bunu arxayın olun, ziyanını özümüz çəkəcəyik. Bir ailədə yalnız öz övladımıza diqqət eləsək, ehtiramın qorusaq, belə deyək, yalnız hədəfimiz bu olsa ki, öz övladımızın təlim, tərbiyəsi, məsələn, qonum, qonşun uşağını heç nəzər eləməyə keçək, gedək, onun ziyanı sənə də gəlib çalacaq. Çünki sənin uşağın onun ünsiyyət qurur, qurur. Sən buradan islahat aparırsan, orada çıxır pozulur. Düzdür. Bir üzdə dostluğun nə qədər təsiri var, ətrafın nə qədər təsiri var. Elə də deyil ki, ana, atanın təsirindən azdır. Uşaq, o uşaqlarla ünsiyyət qurur, məhlədə o yana qaçır, bu yana qaçır. O fəsad sənə də gəlib çatacaq. Ümumiyyətdə belədir ki, pis əməl, pis əməl doğar. Pis əməl 30 ildən sonra da bir yeri təsirini göstərir. Yaxşı əməl də belədir, inanın mən bu sözlərimə. Bir yaxşı əməl zəncirvarıdır. Sən bir yaxşı əməl edirsən, o yaxşı əməl səbəb olur ki, başqa bir yerdə o yaxşı əməl təkrarlanır. Mənə bu yaxında danışdılar, bir yerdə dedilər ki, deyir, bu bir restoran idi dənizin kənarında, deyirdi orada bir nəfər balıq tuturdu, bir nəfər rütbəli bir insan da gəldi, oturdu, ona baxırdı, bir iki saatdə o balıq tuturdu. Sonra iki saatdən sonra deyir, məni çağırdı, işçi idi o restoranda, qayıtdı, o balıq tuta bilmir. Balıq tutmaq onluq deyil, mən sənə pul verim, get bazardan balıq al, apar ver ona, qoy ailəsinə gedəndə əli boş getməsin, evdə onu gözləyirlər. Deyir, belə baxdım, belə biraz qəribə gəldi, mən dedim, nə cəb belə eləyirsiniz, dedi, bir dəfə də mən də uşaq idim, yadıma gəlir, balıq tutmaq istedim, tuta bilmirdim, dedi, xor olmuşdum. Məsələn, bir 30 il 40 il bundan qabaq. Heç nə, evə getməliyəm, evdə də üzü qara getmək istəmirəm. Deyir, bir nəfər gətirdi, mənə bir balıq aldı, verdi, dedi, balıq bunu apar evə. Əli boş getmə. Yəni 30 il 40 il bundan qabaq ki, bir dənə yaxşı əməl gəlib indi özü təsirini göstərir. Siz elə bilirsiniz ki, ya biz dünyamızı dəyişəndən sonra bizim izimiz qalmayacaq. Ya yaxşı, ya pis izimiz qalacaq. Müğayət olun. Çox müğayət olun.